Rusiyada qanunsuz miqrantların cinayət törətməsi ağırlaşdırıcı hal kimi tanınacaq. Çünki Rusiya Dövlət Duması qeyri-leqal miqrasiyanın təşkilinə görə cəzanın sərtləşdirilməsi və qeyri-leqal miqrant tərəfindən törədilən cinayətin ağırlaşdırıcı hal kimi qiymətləndirilməsi haqqında qanun layihəsini birinci oxunuşda qəbul edib. Rusiyalı deputatlar mütəşəkkil qrup tərəfindən təşkil edilən qanunsuz miqrasiyanı xüsusilə ağır cinayətlər sırasına daxil etməyi təklif edirlər. Bu cinayəti törədənlərə qarşı 8 ildən 15 ilədək azadlıqdan məhrum etmə cəzası və ya 3-5 milyon rubl məbləğində cərimə tətbiq edilməsinə nəzərdə tutulur. Həmçinin qanun layihəsinə əsasən qeyri-leqal miqrasiya ilə əlaqədar sənədlərin saxtalaşdırılması, hazırlanması və saxta sənədlərin dövriyyəsi cinayətlərinə görə 2 ildən 6 il ilədək azadlıqdan məhrum etmə cəzası tətbiq olunacaq. Bundan başqa Rusiyada niqah yolu ilə yaşamaq icazəsi almaq da çətinləşdirilib. Artıq Rusiyada miqrantların saxta niqahlarına, atalığ və analığa qarşı mübarizəni nəzərdə tutan qanun qəbul edilib. Dövlət Duması sadələşdirilmiş qaydada müvəqqəti yaşamaq icazəsi almaq üçün Rusiya vətəndaşı ilə evliliyin minimum 3 illik müddətini müəyyən edən qanun qəbul edib. Yeni qanuna görə müvəqqəti yaşamaq icazəsi Rusiyada daimi yaşayan yerli vətəndaşla ən azı 3 il evli olan və ümumi övladı olan Rusiya vətəndaşı ilə evli olan əznəbiyə verilə bilər. Beləliklə, bundan sonra kvotadan kənar Rusiyadan müvəqqəti yaşamaq icazəsini və vidna jetelstvana nikah və övladlığa götürmə tarixindən 3 ildən gec olmayaraq almaq mümkün olacaq. Bundan başqa Rusiyada miqrantların həkim və müəllim peşələrində çalışması da qadağan oluna bilər. Artıq Rusiya Dövlət Dumasının spikeri Vyateslav Valodin həkim və müəllimlərin əcnəbilərə yaşayış icazəsi almaq üçün peşəkar siyasətindən çıxarılmasına çağırıb. Valodin Dövlət Dumasının bu gün keçirilən plenar iclasında bildirib ki, səhiyyə və təhsil sahələri əcnəbilərə Rusiyada sadələşdirilmiş qaydada yaşamaq icazəsi verilənlərin peşəkar siyasından çıxarılmalıdır. Onun sözlərinə görə, Rusiya Federasiyasının Əmək Nazirliyi əcnəbilərə Rusiyada yaşamaq icazəsi verilənlərin peşələrinin siyasətini sadələşdirilmiş qaydada əsaslandırmalıdır. Volodin Dövlət Dumasının Əmək, Sosial Siyasət və Veteranların İşləri üzrə Komitəsina əmək miqrasiyası çərçivəsində münasibətlərin tənzimlənməsi məsələsi ilə bağlı Əmək Nazirliyinin mövqeyini təratib etməyə tapşırıb.